Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Əvvəlcə özüm haqqında məlumat verim. Mən Qədir Uylubi Xalədinoğlu 1988-ci ildə Ucar rayon Çiyini kəndində doğulmuşam. 2006-cı ildə öz həvəsimlə, öz xalqımı, millətimi, vətənimi sevərək Silahlı Qüvvələrin Ali Hərbi Məktəbinə daxil olmuşam. 2011-ci ildə həmin Ali Hərbi Məktəbi uğurla bitirdikdən sonra Silahlı Qüvvələr Ensarlı Hərbi hissəsinə Murov Dağına təyinatla göndərilmişəm. 2015-ci ildə səhətimdə baş verən ağır xəstəliklə əlaqədar Silahlı Qüvvələrin Hərbi Hospitalına yerləşdirilmişəm. Bir il müalicə olunduqdan sonra məni düzgün müalicə olunmadığıma görə, səhətim tam bərpa olunmadığına görə Silahlı Qüvvələrdən təxris olunmuşam. Tam müalicə olunmadan, müalicəm yarımçıq şəkildə Silahlı Qüvvələrdən təxris olunmuşam. Hal-hazırda ehtiyatda olan baş leytenantam, 2-ci qrup əlilləm. Xəstəliyim isə bu illər ərzində daha da şiddətlənmiş, daha da kəskinləşmişdir. Xəstəliyimlə bağlı dövlətdə məxsus bir çox xəstəxanalarda, özəl klinikalarda müalicə olmuşam. 2 dəfə İran İslam Respublikasında müalicə olmuşam. Lakin müalicənin heç bir faydası olmamışdır. Vəziyyətim isə çox ağırlaşır hər keçən gün. Demək olar ki, fiziki əmək qabiliyyətim yoxdur. Bununla bağlı bir çox dövlət qurumlarına, dövlət məmurlarına müraciət eləmişəm. Həm rəsmi olaraq, dəfələrlə dövlət məmurlarının qəbullarında olmuşam, müraciət etmişəm. Mən döyüşçü olmağım barədə, hal-hazırda qaziyəm mən, vətənim yolunda, dövlətim yolunda, millətim yolunda mən əlil olmuşam, öz sağlamlığımı itirmişəm. Ancaq heç bir köməklik göstərilməyib. Dəfələrlə prezident aparatına, bir çox nazirliklərə müraciət eləmişəm rəsmi olaraq. Əlimdə də rəsmi məktublarım var, yazdığım məktublar var. Ancaq heç bir məktubuma cavab verilməmişdir. Ailəliyəm, 2 az yaşlı evladım var. Ailəmi isə aldığım cüzi təqaüdlə dolandırıram. Sizdən xahiş edirəm, mənim bu vəziyyətimi ictimailəşdirin. Sosial şəbəkələrdə bunu ictimailəşdirin. Qoy bütün insanlar, bütün Azərbaycan xalqı görsün ki, Azərbaycanın ehtiyatda olan zabiti, keçmiş zabiti lazımsız əşya olaraq evin bir küncündə qalıb. Lazımsız əşyaya çevrilmişəm mən. Məyər ordu zabitinə, döyüşçüyə budurmu verilən qiymət, budurmu verilən dəyər? Mən istəyirəm mənim vəziyyətim, mənim halım ictimailəşdirilsin, sosiallaşdırılsın və insanlar bütün Azərbaycan xalqı görsün mənim vəziyyətimə.